Hər vaxtınız xeyr olsun. Gündəm Qarabağ dinləyirsiz. Bizi sosial şəbəkələr vasitəsilə sibisi fm Azərbaycan yazmaqla, Facebook eləcə də YouTube səhifələrimizdən izləyə bilərsiniz. Bu günün gündəmi Qarabağda mina təmizləmə məsələsidir və Fövqəladə Hallar Nazirliyi də Qarabağda mina təmizləmə prosesində çox böyük işləri görür və təbii ki, qonağımda Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr İdarəsinin əməkdaşı Ehtiram Xəllovdur. Hər vaxtınız xeyr. Hər hoş gəlmisiniz. Çox sağ olun. Ehtiram mən Fövqəladə Hallar Nazirliyi Qarabağda hansı işləri görür? Birinci kompleks bundan başlayıq daha sonra artıq detallara keçərik. Ülköncə dəvətiniz üçün təşəkkür edirəm. Dinləyicilərimizi də salamlayıram. Fövqəladə Hallar Nazirliyi təbii ki 44 günlük vətən müharibəsi bitdikdən sonra digər dövlət qurumları ilə yanaşı Fövqəladə Hallar Nazirliyi də işğaldan azad olmuş ərazilərimizdə öz yəni işlərinin öz səlahiyyəti çərçivəsində vəzifələrinə uyğun olaraq öz işlərini bərpa edibdi. Və Fövqəladə Hallar Nazirliyi təbii ki, işğaldan azad olunmuş ərazilərdə mina təmizləmə əməliyyatları həyata keçirir və yanğınna mühafizə hissələri, yanğından böl mühafizə bölmələri aidiyyəti üzrə işğaldan azad olunmuş rayonlarda, ərazilərimizdə öz fəaliyyətini bərpa edibdi. Ə, hazırda ə, mən bilirəm ki, Fövqəladə Hallar Nazirliyinin Qubadlıda bir ə, idarəsi var. Ə, ondan sonra Şuşada idarəsi var. Və digər hansı rayonlarda hansı ə, idarə dedikdə, yəni Fövqəladə Hallar Nazirliyinin ə, sizin qeyd etdiyiniz kimi Qubadlı rayonunun Xanlıq qəsəbəsində yanğınla mühafizə bölməsi və həmçinin Qubadlı rayonunun Xanlıq qəsəbəsində əniylə xüsusi riskli xilasetmə xidmətinin xilasetmə postu fəaliyyət göstərir. Ə, və digər rayonlarımızda da Füzuli rayonunda, Zəngilan rayonunda Təbii ki, bütün rayonlarımızda yanğınla mühafizə bölmələri, yanğınla mühafizə hissələri öz fəaliyyətinin, yəni öz istiqamətləri üzrə fəaliyyətlərini davam etdirirlər. Bu mina təmizlənmə məsələsinə gəlsək, Bəli. Karlsa ərazilərdə hansı işləri görmüsünüz və heyət nə qədərdir? Daha sonra artıq o əməlləşdirəcəksiniz. E, təbii ki, 2021-ci ilin yanvar ayından etibarən Fövqəladə Hallar Nazirliyi digər dövlət qurumları ilə yanaşı işğaldan azad olunmuş ərazilərimizdə mina təmizləmə əməliyyatları icra edirlər. E, 21-ci ilin yanvar ayından e, təbii ki, Füzuli rayonu, Ağdam rayonu ərazilərində müxtəlif istiqamətlər üzrə biz mina təmizləmə əməliyyatlarını həyata keçiririk. Hal-hazırda Ağdam rayonunun yəni aidiyyəti üzrə ərazilərində mina təmizləmə əməliyyatlarımız davam etdirilir və mina təmizləmə əməliyyatlarının Fövqəladə Hallar Nazirliyinin xüsusi ixtisaslı məxəbbətinin mina alehinə xüsusi təyinatlı alayın şəxsi heyəti həyata, həyata keçirir. Təbii ki, alayın şəxsi heyəti ən müasir avadanlıqlarla təchiz olunubdu. Mina axtaran detektorlar və digər yəni lazimi müvafiq avadanlıqlar alayın şəxsi heyətinə təqdim önlüq və alayın şəxsiyyəti hal-hazırda Ağdam rayonunun ərazisində ə, mina təmizləmə əməliyyatlarına həyata keçirir. Təbii ki, ə, mina təmizləmə əməliyyatlarımız ə əsasən bizə ayrılan sahələrdə içməli su anbarları, su kanallarının ətrafında, su kanallarına bitişik olan kəndlərin sağ və sol hissəsində və kanalların sağ və sol sahillərində əməliyyatlarımız davam etdirir və bu gündə mina təmizləmə əməliyyatımız belə deyək, tam heyət şəklində əməliyyatlarını həyata keçirirlər bir ağdamda yoxsa başqa hansı səbəbdən Hal hazırda, yəni e, biz ayrılan Sizlə sahə, bəli Ağdam rayon istiqamətindədir. E, o istiqamətdə işlərimizi davam etdiririk. A Mən bilirəm ki, Fövqəladə Hallar Nazirliyinin sırf minata müşləmə məsələsində yeni əməkdaşların cəlbidir gündəmdədir və Bərdə regional idarəsində o işləmişdi. E, yox, ona belə deyək, yeni əməkdaşlar deməyək, çünki artıq 21-ci ildən bu alay yaradılıbdı, Minalehna xüsusi təyinatlı alay və alayın şəxsi heyəti komplektləşdirilibdi artıq və şəxsi heyət tam gücü ilə fəaliyyətdədir. Hə, e, heyəti bilmək olar nə qədər əməkdaşdır orada? E, artıq belə deyidə e, hərbi hissə olduğuna görə, yəni ən saylı hərbi hissədir və onun şəxsi heyəti, yəni mövqeyi barədə, yəni danışmaq mənə elə gəlir ki, olmaz. Biz ən son texnikalardan da istifadə olunur. Bəli, yəni ən son bizim mina axtaran, mina təmizləmə alayımız ən son texniki yeniliklərlə təchiz olunmuş avadanlıqlara təchiz olunubdu və sizin də bildiyiniz kimi dekabr ayının 9-unda Müzəffər Ali Baş Komandan tərəfindən Fövqəladə Hallar Nazirliyi tərəfindən alınmış 4000 mina, mina təmizləyən robotun cənab Ali Başqanmandana təqdimatı keçirildi və hal-hazırda həmin robotlar akreditasiya prosesindədir və yaxın günlərdə təbii ki, onların da ərazidə mina təmizləmə əməliyyatlarına cəlb olunması gözlənilir. Ümumiyyətlə bizim kadr potensialımızın daha yaxşı olması üçün hansı beynəlxalq təkliflərla, beynəlxalq ölkələrlə ümumiyyətlə əməkdaşlıq. Beynəlxalq təşkilatlar deməyək, ümumiyyətlə mina axtarma sahəsində təbii ki, bilirsiniz ki, anama Azərbaycanda yəni akreditasiya məsələlərinə anama baxır. Təbii ki, Fövqəladə Hallar Nazirliyinin də mina axtaran yəni istehcamçıları anama tərəfindən müvafiq olaraq sertifikatlara təhziz olunublar və mütəmadi olaraq akreditasiyadan keçirilirlər. Təbii ki, onlar kursları bitirdikdən sonra akreditasiyadan tam keçdikdən sonra ə, ərazilərdə mina təmizləməli əməliyyatlara cəlb olunurlar. Əlavə olaraq onu qeyd eləmək istəyirəm ki, ə, yəni ə, mina təmizləmə əməliyyatlarında bizim istehkamçılarla yanaşı xüsusi təlim keçmiş itlərimiz və kinoloqlarımız da, yəni təlimatçı kinoloqlarımız da iştirak edirlər ki, təbii ki, onların da ərazidə mina təmizləmə əməliyyatlarında olan işləri danılmazdır, köməkləri danılmazdır. İstehkamçılarla bərabər hal-hazırda onlar da e, yəni bizə ayrılmış sahədə əminat təmizləmə əməliyyatlarını həyata keçirirlər. Ümumiyyətlə günün nizam qaydası mənim üçün çox maraqlıdır həmişə. O mina təmizləyən şəxslərin, nəş görürlər? Günün nizam qaydası. Ümumiyyətlə mina təmizləyən ə ə şəxslərin yox, ə, təbii ki, hərbi qulluqçuların nizam ə. qaydası hansı formadadsa, bizim mina təmizləyənlərimiz də hərbi qulluqçu olduğuna görə, yəni günün nizam qaydası ona uyğun olaraq təbii ki icra olunur. Yəni hərbi qulluqçu ə, səhər ə, təbii ki yerbə yerdə iştirak edir, ə. Ə. ondan sonra əraziyə çıxır, müəyyən təhlükəsizlik qaydaları ilə tanış olunur. Təhlükəsiz ərazi təmizləməsi yəni gün ərzində. Yəni o, o belə deyim də, e, mənfur düşmən e, bizim ərazilərimizi e, müharibə e, belə deyim, e, qalxıları ilə o qədər çişləndirib ki, e, yəni hansısa bir mina axtaranın bir istehkamsının gün ərzində nə qədər ərazi təmizləməsi, Təmək yəni çox çətindir. E, bilirsiniz ki, e, Yəni 30 il işğal altında olmuş bir ərazi və düşmənin də bizə qarşı olan məkrli, yəni o davranışları ərazilərin ə, belə deyim mina ə, mina basdırmaqın da bir normaları var da belə deyək. Əslində norma demək, yəni bir bir qaydası, bir də qanunu də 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 var də də. və bütün bu qayda qanunlara təbii ki, digər sahələrdə, digər, yəni öz məkli siyasətlərin həyata keçirəndə hansı formadakı bizə qarşı hərəkətlər ediliblər. Yəni mina basdırma sahəsində də, yəni eyni cür hərəkətlər ediliblər. Yəni burada ə, söhbət sürpriz minalardan gedir, ərazinin metal qır, qırıntıları ilə çirkləndirilməsindən gedir, cə sırf ə, mina təmizləmə əməlliyyatlarında mina axtaran çətinliklərlə üzləşsin deyə ərazi tam olaraq siçirləndirilib və ona görə də burada artıq istehcamçının gün ərzində nə qədər sahəni təmizləyə bilər deməsi, yəni bu Çakın. yanlış olar, bəli, yəni biz dinləyicilərimiz də yəni yanlış yönləndirmiş olarıq. Ona görə təbii ki, istehcamçı əraziyə girir, tələkəslik qaydaları ilə tanış olur, tələkəslik qaydalarını imzalayır və əraziyə girir. Artıq əraziyə uyğun olaraq, əraziyə görə, yəni gün ərzində onun belə deyim, günün sonunda təbii ki, bəllə olur bu gün ərzində nə qədər ərazi təmizləndi. Ətdiniz 4 tana yeni avadanlıq gəlib. Bu bizim işimizi nə qədər asanlaşdıracaq. E, təbii ki, e, nazirlik tərəfindən e... DCS 200 markalı dizel mühərriki ilə kənardan idarə edilən müasir mina təmizləyən robotanlıq 4, 4 ədəd. Bunlar işğal olunmuş ərazilərdə piyada və tank əleyhinə minalarla siçrəmlmiş ərazilərin təmizlənməsi işlərində istifadə olunacaqlar. Təbii ki, bu uzaqdan idarə olunduğuna görə bu robotlar bu bizim mina təmizləyənlərimizin, istehkamçılarımızın işlərini bir qədər asanlaşdırır. Təbii ki, istehkamçının müəyyən təhlükələri var. Bunlar hamımız e, a, aydın bilirik. E, bu işimizin, yəni istehçamsız işin asanlaşdırılması, onun e, belə deyim, e, təhlükəli risklərdən bir az e, kənarda durması və e, təmizlənmiş ərazilərin bir, e, bir az daha, yəni sürətli təmizlənməsi, bəli, işlərində bizə çox köməkliklər edəcək. O avadanlıqlar Yəni, bir neçə gün ərzində bir neçə saat işləyə bilər yoxsa necə? Ə, avadanlıqlar bəli, gün ərzində e, belə deyim, ümumiyyətlə istehcamçıların e, işləməsi e, təbii ki e, Belə deyim, siz və mən biz 9-dan 6-ya, yəni normal iş rejimində, yəni 8 saatlıq iş rejimində, yəni çalışırıq, amma istehcamçıların təbii ki, onların işlədikləri fəaliyyət istiqaməti, fəaliyyət növü artıq yəni psixoloji cəhətdən ağırlığı, fiziki cəhətdən ağırlığını nəzərə alaraq, təbii ki, alınmış robotlarla da istehcamçılarla bərabər, yəni istehcamçı nə qədər sahədədirsə, yəni Av -avadan. avadan, avadanlıqlarda o qədər sahədə olacaq. 2023-la bağlı planlarla. E, təbii ki, 2023-la bağlı e, planlar, e, yəni biz e, Fövqəladə Hallar Nazirliyi öz fəaliyyət istiqamətlərinə uyğun olaraq öz fəaliyyətini həyata keçirir. E, yəni planlar təbii ki, e, yeni avadanlıqlar e, e, belə deyim hərbi qulluqçuların, nazirliyi əməkdaşlarının öz ixtisaslarını, öz sahələrini daha da təkmilləşdirmək və bu formada vətəndaşlarımıza, yəni əlimizdən gələn ən belə deyim maksimum dərəcədə təhlükəsizliyi təmin etmək üçün, yəni xidmət göstərmək. Təkmilləşdirmədən danışmışam. Bir çox sahələrdə, demək olar ki, təcrübə proqramları var, başqa ölkəyə göndərilirlər və ya hətta mütəxəssisləri bura gətiriblər. Sır bu istiqamətdə hansı addımlarla çatılacaqdır? E, belə deyim, yəni addımlar atılacaq deyəndə, yəni atılacaq, belə deyim, gələcək üçün nəzərdə tuturuq. Əslində addımlar atılacaq yox, addımlar atılır və atılmaqdadır. Bu davam edir. Mən adi e, belə deyim, sırf xüsusi riskə xilas etmə xidmətinin əməkdaşlarına danışım. Xüsusi xilas etmə xidmətinin əməkdaşları mütəmadi olaraq Türkiyə Milli Müdafiə Nazirliyində ixtisas artırma, təkmilləşdirmə kurslarında olurlar. Yəni bura bizim rabitəçilərimiz, dalğız axtarış qruplarımız, həmçinin istehkamçılarımız, əldə qarma partlayıcı qurğulan zərslişmə üzrə mütəxəssislərimiz mütəmadi olaraq, davamlı olaraq və bura təlimatçı kimioloqlarımız da aid eləmək olar ki, bunlar davamlı olaraq Türkiyə Milli Müdafiə Nazirliyində kurslardan keçirlər. Yeni əməkdaşların cəlb olunmaq prosesi hansı? Yeni əməkdaşlarla bağlı belə bir şeydir. Bildiyiniz kimi Fövqəladə Hallar Nazirliyinin özünün akademiyası var. Fövqəladə Hallar Nazirliyinin akademiyası təbii ki, E, digər e, qurumların e, yəni dövlət strukturları, akademiyalar kimi, yəni bizim akademiyamızda təbii ki, öz e, müdavimləri və e, buraxılış, e, yəni buraxılmış öz belə deyim tələbələrim, yəni müdavim deyib, müdavimləri var ki, onlar Fövqəladə Hallar Nazirliyində e, müvafiq olaraq işlə təmin olunurlar e, və e, Fövqəladə hallar Nazirliyində xidmətə qəbul e, hərbi xidmətçi olma haqqında qanunun ö, yəni tələblərinə uyğun olaraq həyata keçirilir. Yəni bura sırf bir yəni hərbi qurum olduğuna görə Hı. artıq bura e, belə deyim işə qəbul prosesi hər hansı bir elanla, hər hansı bir e, bəli Hanspor modeliyim. Yəni mülki bir strukturda, a. yəni olduğu kimi həyata keçirilmiş. Yəni hərbi qurum olduğuna görə, yəni digər Fövqəladə Hallar Nazirliyinə də digər, yəni sırf hərbi xidmət keşmə haqqında qanunun tələblərinə uyğun və bu sahədə yəni normativ hüquqlara uyğun olaraq həyata keçirilir. Məlumatlar əslində çoxdur, danışdıqça bitməz. <laughs> yəni sadəcə ə, belə deyim, Qara Bağda fəaliyyət istiqamətini olaraq minlə təmizləmədən danışdıq və həmçinin onu da qeyd etmək istəyirəm ki, Ay 9-da Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov tərəfindən e, Müzəffər Ali Başkomandana təqdim olunmuş bizim e, texnikalar çərçivəsində təbii ki 100 ədəd e, Kamaz markalı yanğın söndürən və 50 ədəd Iveco markalı yanğın söndürən avtomobilləri xüsusi təyinatlı texnikalarda var idi ki onlar da e, sırf işğaldan azad olunmuş e, ə, ərazilərimizdə Qaraqabğda yəni vətəndaşlarımızın xidmətindədirlər. Təşəkkür edirəm sizə. Qeyd eləmək istəyirəm ki, gündəm Qarabağ idi və Qarabağın gündəmi Qarabağda Fövqəladə Hallar Nazirliyinin gördüyü işlər idi, min atəmizləmə prosesi idi. Sizsə bizi dinləməkdə, eləcə də, də izləməkdə davam edin, çünki gündəm Qarabağdır.